Bura Bala Sultanı kəndidir. Kəndin düz təpəsindeyik. O da o tərəfdə Molla Buran çayın bu tərəfi. Molla Bala Sultanı götürmüş inşallah. Kəndin içində bizim uşaqlardır. Biz de birazdan düşəcəyik aşağı. Babuşka da orada. Şu danışır Rusya ile. Torun Melim'in yanındadır. El ele el ele. Bura aradı. Hansı kent? Sultanlı. Bala Sultanlı. Maşallah.